kilogramdan ağır olan idmançılar arasında Avropa cümleyatında artık mükafatlar sırasında öz yerini təmin edib. İndi isə bu idmançımız kızıl medal uğrunda mübarizə aparmalıdır. Kürdistan idmançısı Leman Saginaşvili ile artık meydanları. Her iki idmançı yarışa hazırlığı devam ettirir. Azərbaycan komandası artık sağ elle yarışlarda bir kızıl ve bir gürüz mükafat kazanır. İsmet Vekilov 60 kilogram çeki derecesinde birinci yeri sürdü. Zöhrat Nesimov ise 65 kilogram çekide Avropa çempiyonu üçüncü yerde başa vurup indiyse Mirtali Aslanov sağ elle güreş yarışlarında kızıl medal uğrunda mübarizeye başlayır. Tamaşaçılar, idman həvəskarları isə ara vermədən Mirtali Aslanovu alqışlayır, onu tələbiyə səsləyirlər. Lakin bu barədə heç də asan olmayacaq. Yəni ki, Gürcistan idmançını da həyəcanla diqqət yetirmişsiniz və Mirtali Aslanov qalib gələrək Avropa çempionatının qızıl medalına layiq olur. Azərbaycan idmançısı rəqibinin qolunu var gücüyle sıkırdığında start vəziyyətində Gürcistan idmançısı təşəbbüsə gəlməyə nə qədər çalışsa da Mirtali Aslanov buna imkan vermədi. Beləliklə Azərbaycan komandası yarışların sonuncu gününü uğurla başa vurdu. Gümüş medal ve Mirtali Aslanov Azerbaycan idmançısı kızıl medal Avropa çempionu. Bir kadar sonra idmançılar mükafatlandırma merasimine davet olmuşlar. Şimdi ise kısa fasile elan olunur. Biz de reportajımıza müəyyən ara veririk. Bir qədər sonra Sərhədçi Olimpiya Mərkəzində Qol güləşi üzrə 24-cü Avropa çempionu.